Dövlət Statistika Komitəsi məlumatına görə son 5 ayda Azərbaycanda ərzaq məhsulları və qeyri-ərzaq malları 4%-ə qədər bahalaşıb. Müstəqil iqtisadçılar isə bahalaşmanın reallıqdan bundan yüksək olduğunu bildirirlər. İyunun 5-də həbsdə olan bloger Mehman Hüseynovun kassasiya şikayətinə baxılması üçün məhkəmə iclası keçirilib. Amma özünün istəyinə baxmayaraq Mehman Hüseynov məhkəməyə gətirilməyib. Hakim onu da prosesdə iştirak üçün həbsxanaya məktub yazdıqlarını bildirərək məhkəməni iyunun 25-dən təxirə salıb. Mehman Hüseynov 2017-ci ilin mart ayında polis təhqir ittihamı ilə 2 il müddətinə azadlıqdan məhrum edilib. O, özü ittihamları rədd edir. İyunun 5-i Tiblis meri Kaxa Kaladze ilə şəhər metrosu maşinistləri arasında görüş keçirilsə də razılıq əldə olunmayıb. İşçilər maaşlarında 45%-lik artım tələb etsələr də şəhər hakimiyyəti şərtləri qəbul etmir. Metro maşinistlərinin tətil qərarının ardından 2 gündür ki, Tiblisdə metro işləmir.